Salam əzizlər, sizinlə mən Əli və siz Super Games kanalına baxırsınız və biz bu gündən daha bir simli oyun müdəbbətçəsini oynadık və söhbət Marvel Contest of Champions-dan gedir. Bildiyiniz kimi Spider-Man Homecoming seriyası çıxıb yeni bölümü, hörümçək adam evə qayıdış və ona görə də artıq belə bir şey yaradıblar, yəni çabanda gecə oynayan hamısı. Bax, hörümçək adamdan verir. Artıq qarşılaşma da Kapitan Amerika Venom deyil. Hörümçək adam və bu Vinyurundur, nədir, belə bir adı var idi. Bilirsiniz ki, mən də çox sevirəm hörümçək adamı. Ən sevdiyim qəhrəman dümumiyyətcə Marvel çox sevirəm. Başlayacaq oyunumuza. Bax, bu ikisi qarşılaşacaqdır. Feci verin, hörümçək adama görə qruplar bunu belə başlayırıq. Bu son dərəcə nadir bir şey. Sınıf, nadir sınıf, sınıf. Bulmaq çox zordur, sınıq-sınıq. Əldə etməsi daha zordur. Atlamaq istəyirəm. Aha, başlayırıq. Yox. Belə görürük ki, Kapitan Amerika ilə həmişə Venomun döyüşü olacaq. Bas və bol basılıq tut. Tamam. Bırak. Bunları kesmişdim mən. Elə bildim ki, savaş hörümçə adamla olacaqdır. Vitalius arasında. Bax, adı yazmışdır. Ona görə mən belə eləmişdim aslında. Seçmişdim heyir. Aha. İkinci fən möhtəşəmdir. Knau utduq. Allah eləyə mənə də o yeni Spider-Man Homecoming-dən çıxa. Kristallərə gidək. Bax, bununla çıxsın da. Adi hörümçə adam çıxmasın. Ya, yaxşı olar, oyun belə bir şey versəm. Həqiqətən, yox, ayda hörümçə adamlandır. Ya, birincidə məncə hörümçə adam çıxacaq, bunu əminəm. Durdurmaq üçün kristalə toxunmuş. Yəni ki, sıfırdan başlayıram artıq mən, birinci bölümdən. Yəni gözəlində də klasiklər də. X-Men istəyirəm, Spidey var, X-Men olsa yaxşı olar. La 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 dum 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 ve bum ay demir adamı çıktı. Lanete gelsin demir adam. Homecoming'de var. Spider-Man Homecoming'de. Onu da yer verib ağladı. Görürsən kimdə var bu hörümçə adam. Xoşbəxt o olan kimdəsə. Bir dən xoşbəxtlik var onda. Başlayaq bu oyun. Bircə oynayacağam, buranı keçib keçməyəcəm. Yalnız bunu oynayacağam Spider-Man ilə. Elə bircə iki oyun oynadım da. Bəs deyə məncə. Son oyunumuzdur, yəni bircə oyun budur. Halkla deyil, dəmir adamla onu səhvələnərsə, baxaq. Aha, dəmir adam. Halkın da rəqibi sola qaydır, sağa qaydır. Mən bunların hansını keçmişəm, məndə bu oyunda 6 ulduz hörümçə adam olubdur. Sən yanaraq adam, 4 ulduz zənalım olubdur. 5 ulduz Kapitan Amerikam olubdur. Səhmirdim onda, ağlım yox idi. Yoxsa indi bir mini vurmuşdum. Kimin olunca güzel olardı. Mad Max utduq. Spider-Man, Marvel Contest of Champions'ın. Belə dostlar, Marvel Contest of Champions'un ilk hissəsini burada yekunlaşdırıram. İmid edirəm ki, bu maraqlı oyunu bəyəndiniz. Bəyəndinizsə, like atın və kanala abunə olun. Bye-bye!